Ağdamda əkin sahələrini yandıranı gördünüz. Ağ Nivada. Şəklini də göstərdilər, erməniyə oxşayır. Çoxları da bilmir ki, bu niyə yandırır. Oxuyurdum da, soruşurlar, niyə yandırır, səbəb nədir, nə üçün yandırır axı bu adam buranı. Səbəbini açıqlayım. Bu adam, bu qaçqın, Bakıda yaşayıb, Bakıda böyüyüb, şəhər uşağıdır, başa düşürsünüz. Bunu məcburi götürüb gətiriblər, onların dilində desəm, haram düzünə. Yəni, Qarabağa gətiriblər bunları, məcburən. Bunların limiti var idi, bunların, nə bilim, hökumət tərəfindən bunlara güzəştlər var idi, nə bilim, nə pulu vermirdilər, nə vermirdilər. Xalqın evinə girib yaşayırdılar havayı. Bunlar tutub gətiriblər çölün düzünə, Qarabağa. Bunlar da istəmir bunu. Başa düşürsünüz. Bu da götürüb Niva ilə girir sahələri, meşələri yandıracaq ki, hər yeri hara gəldi yandıracaq ki, güya Ağdamda, Qarabağda yaşamaq nədir? Təhlükəlidir. Və bizi buradan aparın təzədən Bakıya. Biz burada təhlükəli yerdə yaşamaq istəmirik. Bax, bunun səbəbi budur. Bu adam orada yaşamaq istəmir. Çox videolar var ki, hökumət bunlara ev verir, eşik verir, villa verir, həyat torpağında sahəsi verir. Bunlar video çəkirlər, həmin o verilən evləri keyfiyyətini pisləyirlər. Həm qapı düz açılmır, nə bilim tualetə gedəndə başıma yağış yağır, səfi şeylər. Ev verib, bunlara torpağı verib, ev verib, hər şey, havayı. Bunlar dövlətin elədiyini vururlar yerə. Niyə? Səbəb nədir? Bütün jurnalistlərə, Rusiyadan gələn jurnalistlərə, Türkiyədən gələn jurnalistlərə, Avropadan gələn jurnalistlərə pisləyirlər bu Qarabağı. Qarabağlılar özləri ya qaçqınlar, keçmiş qaçqınlar. Niyə pisləyirlər? Ona görə ki, bunlar yaşamaq istəmirlər orada. Bunlar elə bilirlər ki, bunları məcburi buraya gətiriblər, bunları incidiblər. Onu elə başa düşürlər. Ona görə pisləyirlər oranı. Qarabağı pisləyirlər. Əksəriyyəti ya, yaxşılardan uzaq. Sevə-sevə yaşayanlar da var, sevə-sevə gələnlər də var. Onlardan uzaq. Əksəriyyəti belədirlər. İçlərində bəziləri də var. Allaha dua edirlər ki, haçan erməni gələr bizi gəlir buradan zəbt eləyər. Biz də buradan qaçarıq, Qarabağda yenə də Bakıda keyflə yaşayarıq. Yəni içlərində belə əclaflar da var. Bu həqiqətdir. İstəyir acığınız gəlsin, acığınız gəlməsin.